Azərbaycanın hakim ailəsinin incəsənət və dəbdəbə göstəricisi, şairə, rəssam, modelyer, dizayner, bizneswoman, yogaman, mülkədar və daha nələr nələr. Leyla Əliyeva. Leyla İlhamqızı Əliyeva 3 iyul 1985-ci ildə Moskvadan anadolub. 2000-ci ildə Avropa Biznes Məktəbinə daxil olan Əliyeva daha sonra Moskva Dövlət Beynəlxalq Əlaqələr İnstitutunun magistratura pilləsində təhsil alıb. 2007-ci ildən Heydər Əliyev Fondunun Rusiya nümayəndəliyinin rəhbəri, 2011-ci ildən isə fondun vitse-prezidentidir. Əliyeva 2007-ci ildə Moskvada Baku jurnalını təsis edib. 2 oğlu və övladlığa götürdüyü bir qızı var. Azərbaycanın tanıtım çarxında yer alan Leyla Əliyeva həmçinin keçmiş həyat yoldaşı Emin Ağalarovla birlikdə klipə də çəkilib. Xocalı Ədalət Kampaniyasının təşəbbüskarı olan xanım Əliyeva atasının BMT-də Xocalı haqqında çıxışı zamanı selfie çəkməsi ilə gündəmə gəlmişdi. Demanding withdrawal of Armenian troops from the territory of Azerbaijan. Leyla Əliyeva 2011-ci ildə İdea İctimai Birliyini təsis edib. Qurumun məqsədi ətraf mühitin və sahibsiz heyvanların qorunmasıdır. Ölkədə isə durum fərqlidir. Hər keçən gün daha çox ağac kəsilir, sahibsiz heyvanlar öldürülür. Xanım Əliyeva Rusiya hökumətindən dəfələrlə medal və ordenlər alıb. O, Həştərxan vilayəti qarşısında xidmətlərinə görə, Volqoqrad vilayəti qarşısında xidmətlərinə görə medalları və 3-cü dərəcəli müqəddəs Mələk Sima Knyaginya Olga ordeni ilə təltif olunub. 2015-ci ildə şəxsən Rusiya prezidenti Vladimir Putin Leyla Əliyevaya Puşkin medalını təqdim edib. Leyla Əliyevanın London, Moskva, Dubai, Karlov Var kimi şəhərlərdə dəbdəbəli mülkləri var. 2006-cı ildə 21 yaşlı Leyla Londonun bahalı bölgələrindən sayılan Hyde Park ətrafında lüks mənzilin sahibi olub. Dubai-də isə Əliyevlərin 10 milyonlarla dəyərə malik mülklərə yiyələnməsi hələ 2008-ci ildə başlamışdı. Ölkə başçısının övladları bahalı palmadasında sanki bir-birləri ilə yarışa girmişdilər. Əliyevin övladlarının adına olan 9 əmlakdan təkcə birinin dəyəri onun illik maaşından 330 dəfə çox idi. Rusiyanın multimilyarderlərinin yaşadığı Moskva yaxınlığındakı Mayendorf bağları qəsəbəsində də Leyla Əliyevanın bir villası var. Leylanın bu yaşda bu qədər sərvətin necə əldə etməsi araşdırmaçı jurnalistlərin diqqətini cəlb edib. New Yorkda keçirilən tədbirdə CNBC müxbiri Leyla Əliyevanın var dövlətinin hardan gəlməsi və biznes maraqları barədə soruşur. Əliyeva isə cavabında deyir. Jurnalist yenə sual edir ki, bu cür dəbdəbəli tədbirlərlə Azərbaycanda gördüyümüz durum arasında böyük fərq var. Ailənizin var dövlətinin hardan gəlməsi ilə bağlı nə deyə bilərsiniz? Cavab isə belə olur. I do some business myself and also my husband is in retail. Sizin qızınız Leyla Əliyeva itlər, pişiklər üçün sığınacaq yerləri tikdi. Lakin mənim o itlərin, pişiklərin hörməti qədər hörmətim olmadı ki, cənab prezident. Mən burada özümə sığınacaq tapıb. Leyla və Arzu Əliyevalar London, Moskva, New York, Paris, Milan kimi şəhərlərlə Bakı arasında sənət və stil turu qruplar. Balmain, Alexander, McQueen, Harvey Leger, Dolce & Gabbana'nın ən yaxşı müştəriləri Hermes Birkin'dən çağdaş sənət nümunələrinə qədər hər növ lüksün kolleksiyonerləri kimi tanınırlar. Arzu Əliyeva maliyyə sahəsində öz gücünü göstərir. O, Azersel, Silkway kimi qurumları nəzarətində saxlayır. Ondan fərqli olaraq, böyük bacısı Leyla sənət, moda, əyləncə sahəsinin nəzarətinə götürüb. Leyla Əliyeva Yarat adlı quruma qeyri-rəsmi rəhbərlik edir. Qurumun başında Leylanın xalası qızı Aida Mahmudova dayanır. Xanım Əliyeva Yarat vasitəsilə müxtəlif ölkələrdə bahalı rəsm sərgiləri, konsertlər təşkil edir. Yoga etmək üçün yüzlərlə insanı şəhər mərkəzinə toplayır. Bakının bahalı gecə klublarına nəzarət edir. Yarat həm də sənət adamlarını ölkənin birinci ailəsinin qanadları altına almaqda rol oynayır. Leyla ölkənin moda sahəsində də hegemonluğa iddialıdır. O, Stylecom-a verdiyi açıqlamada Azərbaycanın moda mərkəzinə çevriləcəyi barədə çox iddialı danışmışdı. Stat. Sənət, moda və memarlıq sahəsində bir sıçrayış yaratdıq. Məşhur modelyer Tom Ford belə Sovet ölkələri arasında ilk mağazasını bizdə açmağa qərar verdi. Gerisini siz düşünün. Statın sonu.
Beynəlxalq mətbuatda Neftçilər prospektini başdan ayağa bəzəyən məşhur markalara, Eskada'dan Armaniyə qədər bahalı butiklərə Leyla Əliyevanın sahib olduğu yazılır. Ətraf mühitin mühafizəsi ilə bağlı yaradılan İdea İctimai Birliyinin təsisçisi Leyla Əliyeva qurumun saytında yaydığı müraciətdə bildirir ki, vəhşi təbiətin bərpası və reabilitasiya mərkəzi ilk olaraq Azərbaycanda yaradılıb. Stat. Həyatımızı təmin edən təbiətlə harmoniyada olan bir gələcək yaratmaq imkanı öz əlimizdədir. Statın sonu. Bəs Leyla buna öz dəbdəbəli həyatında əməl edirmi? Görünən budur ki, Əliyeva moda həyatında körlük çəkmir. Müxtəlif heyvanlardan hazırlanmış, dəyəri 10 minlərlə ölçülən geyimlər geyinir, 200 min avrodan baha başa gələn timsah dərisindən əl çantaları daşıyır. Xanım Əliyevanın adı inşaat işlərində də hallanır. 10 il öncə Bakıda Four Seasons Otelinin tikintisi zamanı 19-cu əsrə aid tikililər sökülməklə bərabər içəri şəhərin qala divarlarının bir hissəsi də dağıdılmışdı. 10 mərtəbəli dəbdəbəli mehmanxananın altında qədim Bakı tarixinin bir parçası, arxeoloji qazıntılar zamanı aşkar olunmuş sirli tunel də yatır. O zaman tikinti işlərini aparan şirkət nə bakılıların narazılığına yetinə etdi, nə də arxeoloq, memar və tarixçilərin səsini eşitdi. Rəsmi qurumlar isə şəhərin mərkəzində baş verən bu vandalizm aktına heç bir reaksiya vermədi. Otelin istifadəyə verilməsindən sonra onun sahibləri, Azərbaycanın birinci ailəsi, buna bənzər əməliyyatı Rusiyanın paytaxtı Moskvada da icra etməyə girişmişdilər. Lakin müqavimət göstərildiyindən niyyətlərinə sona dək nail olmadılar. Leyla Əliyevanın adı Moskvada 5 mərtəbəli binanın sökülməsində əsas səbəbkarlar arasında çəkilirdi. Moskva memarlığının qorunub saxlanmasına çalışan fəallar bu binanın yerində tikinti işləri aparan şirkətin arxasında İlham Əliyevin qızının dayandığını iddia edirdilər. Tikintinin ilkin sifarişçisi kompaniya Miretta MMC işləri razılaşdırılmış qaydada aparmadığına görə cərimələnmişdi. 2 il sonra isə Leyla Əliyeva digər şirkəti Atlantic Aeronautic Holding Limited MMC vasitəsilə tikinti işlərinə girişir və buna nail olur. Leyla Əliyeva ilə bağlı xəbərlər sadəcə gözəllik, dəbdəbə və moda haqqında deyil, rüşvətxorluqla bağlı da sərt iddialar var. Wikileaks sənədlərində Leyla və Arzu Əliyevaların Virgin adalarında 4 ofşor şirkəti sahib olduqları yazılır. Ölkə başçısının qızları ofşor şirkətlər vasitəsilə ölkədən küllü miqdarda pulun çıxarılması, xaricdə pulların yuyulması məsələsində aktiv iştirak ediblər. İlham Əliyevin mətbuat katibi Azər Qasımov isə Leyla Əliyevanı müdafiə etmişdi. Stat. Onlar da hər hansı bir Azərbaycan vətəndaşı kimi ticarətlə məşğul ola bilərlər. Buna qanun imkan verir və burada qeyri-adi heç bir şey görmürəm. Statın sonu. Müstəqil hüquqşünaslar bildirir ki, prezident ailəsinin bizneslə məşğul olması qanunla qadağandır. Bununla belə Leyla Əliyevanın hansı bizneslərə sahib olması və bu pulların mənşəyinin nə dərəcədə şəffaf olmasına heç vaxt aydınlıq gətirilməyib. Ölkə başçısının qızının xaricdə bu qədər əmlak və şirkətlərə sahib olmasının fonunda Azərbaycanda yaşayan sıravi vətəndaşlar ayda 200-300 manat pulla həyatlarını yaşamağa davam edirlər.